Salam uşaqlar. Xatırlayırsınızsa bundan 3 ay əvvəl İlkin və Fərəd haqqında video çəkmişdim. Adamların videolarına baxmaq istəmirəm deyə dostlarımdan da videolar seçmişəm. Tam nə fikirləşirəmsə onu deyəcəm, dostumdur deyə fərqli bir fikir dinləyib tərifləm. İlkin deyirsən burada gülməli deyil video. Sən də çox boş-boş danışırsan. Gəlin gedək İlkinin mediada olan bütün yalanlarını sizə danışım. Görünməyən bir şeylər. Əvvəlcə İlkin və Fərəd davası oldu. Sonra İlkin bir videosunda Nihadın videosu haqqında yorum bildirdi. Buna əsəbəşən Nihad İlkinin yalanlarını ortaya çıxartdı. İlkin də bu yalanların cavabını verdi. Sonra da Nihad Fərəd tərəfi keçərək Fərədlə video çəkməyə başladı. Bu söhbətlərdən sonra insanların hamısı ikiyə bölündü. Fərəd fanları və İlkin fanları. İlkinin fanları İlkinin tərəfini tutdu, Fərədin fanları da Fərədin tərəfini tutdu. Bu söhbəti kimin düz, kimin səhv olduğunu deyə bilmərəm. Əvvəlki videomda dediyim kimi, ikisinin səhv olduğu yanları var. İndi isə İlkin və Fərəd artıq heç bir yerdə dava etmir. Hətta birlikdə olduqları YouTube videoları da var. Bu videoda Azərbaycan YouTuberlərinə bir təst göndərəcəyik. Bugün biri bizə bir link atıb. Təbii ki, İlkin Feyziyev deyə bilərdim, amma təəssüf ki, Nihad olmalıydı, səhv eləmirəmsə, çünki Nihad məni Miri ilə tanış eləmişdi. Yəqin ki, İlkin Feyziyev olar da. Əsas odur, deyəsən ki, aralarında heç bir düşmənçilik qalmayıb. İnşallah bu söhbət bağlanar və bir yerdə video çəkməyə başlayarlar. Gələk videonun əsas söhbətinə, İlkin Feyziyevdə dəyişiklik. Bu söhbətlərdən sonra İlkin Feyziyev YouTube'da post hissəsinə çox mənasız yazılar yazmaya başladı. Əlbəttə ki, bunun səbəbini bu videoda deyəcəm. Biraz da sıxsam çox gözəl şeylər olacaq, amma sıxacaq dişlərimi həkim səhifən çıxartdı. Ovlanırım gecələr, neçələr bilir məni çəkinir, neçələr. Bunun kimi bir çox mənasız postlar atmağa başladı. Bütün insanlıqla əlaqəm kəsilsin istəyirəm. Heç biriniz məni görmədiniz. İndi sadəcə məni görmə vaxtınızdır. Təkliyim sınaqdır, təkliyim silahdır, təkliyim işıqdır, tək olan da özüməm, hamı mənə qarşı yığılıb. Onsuz mən kopyalayıram deyə linçlənmirəm. Qoy topluluğumda Enes Batur taklidi olsun. Bu sözdən sonra yəqin ki, nə demək istədiyini başa düşdünüz. Enes Batur da 3-4 aydır ki, çox mənasız postlar paylaşır. Yaxşı deyiləm. Qaqa, bu videoya baxırsansa inşallah bunların səbəbini deyərsən. Həqiqətən də bütün takipçilərim və içi mən qarışıq, sənin niyə belə elədiyin çox maraqlıdır. Çox insanın Azərbaycanda çox sevdiyi YouTuberlərdən birisən. İnsanların dediklərinə fikir vermə və YouTube'a davam elə. İlkinə çox insan egolu deyir, amma o egolu olsaydı, mənim kimi kiçik bir kanalla sual-cavab videosu çəkməzdi. Əgər YouTube birdən sabah bağlansa, həyatıma necə davam edərdin? Səni ən çox tənqid edən izləyiciyə nə demək istəyərdin? Ən çox utanıb sildiyin video hansıdır və niyə sildin? Bilməyənlər var, mənim başıma ilan düşüb. İzləyicilərin bilmədiyi ən böyük sirrin. Mən İlkin Feyziyevlə söhbət apardım, bir qram egolluq hiss eləmədim. Bütün kiçik kanallara kömək edir, bir çox insanların YouTube videolarına qatılır və bizə çox kaliteli videolar çəkib paylaşır. Azərbaycan YouTube'unu inkişaf etdirən YouTuberlərdən biridir. Ona görə də İlkin kimi bir YouTuberi məncə itirməyək. Nəysə dostlar, video buraya qədər idi. Videomu bəyəndinizsə video like atmayı, kanalımı bəyəndinizsə kanalıma abunə olmayı yaddan çıxarmayın. Və yorumlarda da öz fikirlərinizi deyə bilərsiniz. Bütün yorumları oxuyacağam. Yeni videoda görüşərik. Özünüzə yaxşı baxın. Sağ olun.